Salamlayıram hamınızı. Bir gün sizdə, bir gün bizdə. Bugün Yasamalda. Həftənin üçüncü iştirakçısı Nərmin xanımın evinə gəlmişik. Az-aza gəlmişik. Əslində mən azmırdım, rejissorumuz azdı. Mən də səhvən onu da alacan getdim. Qurunun oduna yaş dayandı. Amma əsas odur ki, axırda gəlib tapdıq. Nərmin xanım gelin evini. Səhər bağa girdim, nə bağ bildi, nə də bağ bağ. Nərmin xanım hazırlıq görür. Necəsiz? Salam, xoş gəlmişsiniz. Xoş gördük. Hazırlıq görürsünüz? Burada oturacaq? Yox, içərdə. Səncə burada çay içmək ilə belə nəzərdə tutmuşam. Nə yaxşı. Kamera dostlarımıza. Görsün, siz də düşünə bilər. Amma indi gedirik birinci marketə. Alış-veriş eləyək, bazarımız eləyək, sonra gələk, sonra çay da olacaq, hər şey də olacaq. Belə gedirsən? Bəli. Onda gedək. Mən ayaqqablarımı dəyişəcəm. Aha, buyur, gözləyirəm. Əslində, mən bugün Nərmin xanımdan çox şey gözləyirəm. Ona görə yox ki, o iddialı danışıb, qətiyyən, əsla iddialı danışmayıb. Əksinə, çox narahat ki, görəsən bacaracam, yoxsa bacarmayacam. Amma mən Nərmin xanımdan çox şey gözləyirəm, nəyə görə? Xanımlığına görə. Yəni, düşünürəm ki, bu xanım bacaracaq. Çörək, məsələn, çörək qabı deyil, buluddur. Bakal ürəyini açmadı. Çox belə qabarıq şəkildə gözə girən ləkələr var. Yeməyin görünüşü çox gözəldir. Mən gözə bilmirəm, onları tanışmayayım. O dərəcə. Saatəti bu masaya yaraşdırmadım. Xarici görünüşüm, doğrudan tadı da gözəldir. Az-maz şiddiyi vardı. Görünüşü gözəldir, sadəcə ciyərin bərkliyini sevmədim. Doğrudan ciyərdir, yoxsa canətidir. Saz içinə bəlkə bir şiir qoxuladasınız. Ağzını qara sasla bürüməsəydi, sənə bir rəq deyərdim mən. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir, bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Nərmin gəldi, çıxdı səndən rahat marketə. Vaxtı qururam. Sənin 10 dəqiqə vaxtın 37-də stopdur. Getdin. Nərmin, market bazarlığımız bitdi, marketdən 5 dəqiqə vaxtın qaldı. Evdə 1 saat 35 dəqiqə vaxtım var. 1 saat 35 dəqiqə ərzində bizə nə pişirəcəksin? Ciyər qovurması eləyəcəm sacda, sonra bozbaş pişirəcəm, yəni bozartma deyək də belə. Sonra püre olacaq, salatlar da əlavə axşamdan hazırlamışam. O əlavə hazırladıqların hər masa görünüş və gözəlliyi verəcək. Menyumda deməli, bozartma, ciyər qovurması və pirok. Pirok. Aha, onda mən vaxtı qurum. 1 saat 35 dəqiqə vaxtın, o vaxtın içərisində masa bəzəməyində daxildir. Masa düzümü də, yeməklərində, şirniyyatında, hamısı o vaxt ərsində olmalıdır. Tamam. 1 saat 35 dəqiqə vaxtın getdi. İki evdə qonaq olmuşuq, bugün üçüncü ev. İki evdən hələ ki sevinclə Ədalət bəyin evində qonaq olmuşuq. Onlardan hansı sənə güclü gəldi, yəni hansını rəqib görürsən özlə? Heç birini əslində. Sən düşünürsən, onlardan daha güclüsən. Güclü deməzdim, burası sadəcə olur. Bacarıqlı. Hə, bacarıqlı. Bəs sabahki Esri, Esmira. Esri də deyir, Esmira xanım. Bəli. Ondan nəsə gözləyirəm düzü, çünki həvəslə hazırlaşmışdı.
Amma dəqiqəm, indi necə olacaq? Əslində, Esmira xanımın dinən gəlməməyi haradasa sənin biraz xeyri oldu. Nəyə görə? Məsələn, onun avtomatik 2 və 2 masada, bir də bir yeməkdə 5 xalları getdi Sevinç xanıma. Gəlsəydi, mən düşünürəm ki, o daha çox verəcəkdi. Və bir tərəfdən də xeyri oldu ki, onun öz günündə Sevinç xanımın 2, bir masa, bir də ilk yeməyini avtomatik 0 verəcək. Avtomatik neçə xal arxada qalır. Bu, əslində, sizin Ədalət bəylə, sizin Sevincin elə xeyri bizədir. O da ki, Esmirə xanım özündən küssün. Özü gecikdi, özü elədi. Ona görə də, necə deyirlər, öz cəzanı çək balaş. Sakit xasiyyətim var. Neçə gündür, məsələn, iradları da çox sakit-sakit bildirirsəm. Yaxşı, bəs sənin evində indi gəlib irad bildirəndə ki, o elədi, məsələn, Sevinç xanım hər şeyə irad bildirir. Onu da normal sakit qarşılayacaqsan, yoxsa artıq sənin yeməklərində olmaz. Yox, normal qarşılayıram. Yəni, bəyənsələr də bəyənəcəklər, bəyənməsələr də canları sağ olsun da. Yəni, deyək, nə varsa odur, hər həm bir ağız dadı var. Yox, ağız dadını bildik. Ola bilər ki, yersiz iradlar masada, süfrədə, bəzəkdə. Ola bilər ki, prinsipə görə, nə bilim, yarışmaya görə nəsə olsun, deməsinlər. Yenə də sakit qarşılayacaqsan. Bəli. Mənə maraqlıdır, Nərmin müğənni deyil. Əyləncədə nə təqdim eləyəcək? Müğənnilər gəlirlər, oxuyurlar, oxuyurlar. Nərmin nə eləyəcək? Onu orada görəcəksiniz. Maraqlı bir şey hazırlamışım. Doğrudan da maraqlı gəldi artıq. Onda Nərmin, mən sənə mani olmayım. Vaxtın hələ ki, yetərincə var. İnşallah ki, həmin vaxt ərzində hamısını çatdırarsan. Operatorlarımız buradadır, çəkdirlər hamısını, nəyi necə hazırlayırsan. Və masa hazırlamaq üçün bir 10-15 dəqiqə vaxtın qalanda xəbər eləyəcəm ki, artıq masanı hazırlamaq vaxtıdır. Çalış o vaxta qədər mətbəxdə hər işi bitir, çünki bitirməsən, hər şey necə varsa elə də qalacaq, stop deyəcəm. Nərmin xanım, 20 dəqiqə vaxtımız qaldı. Yeməklərimiz də hazırdır, şirniyyatımız da hazırdır və 20 dəqiqəyə masanı hazırlamalısınız. Buyurun, görək Nərmin xanım 20 dəqiqə ərzində əyin dəyişmək olacaqsa, 1-2-3 dəqiqə də ora saxlayın, qalan vaxtda da görək bizə necə masa hazırlayacaqsınız. Nərmin xanım, 8 dəqiqəmiz qalıb. 8 dəqiqə əyin dəyişmək, bir də masaya bir nəzarət. Nə yaddan çıxıb, nə qoyulmalıdır, nə var, nə yoxdur. Bir əgər əskik varsa, indi düzəldin, çünki stop veriləndə düzələmək olmaz. Soğuz qaşığı, o da ki, çox da böyük soğuz deyil deyə. Düşünürəm ki, bəlkə onu da irad tutmuşsunuz. Nə bilim, hələ ki, mənim beynimdə olanlar buradadır. Çörəyə qoymamışam bircə dənə, indi onu gətirərəm. Son anda çörəyi yadıma düşdü. Son anda dedik ki, hələ son saniyələr var. Stop verək, əynimizi dəyişməyə gedirsiniz, yoxsa ki... Stop verək. Yəni, vaxt onusunda stop gedirsə, vaxt varsa da, yəni sonra gəlib düzətmək olmayacaq. Qalan vaxt gedir əyn dəyişməyə, hazırlanmağa, qonaqları qarşılamağa. Hər şey hazırdır, hər şey qaydasındadır. Yəni, mən bu dəqiqə həycanlıyam. Yəni, düşünürəm, ola bilər nəsə yaddan çıxardaram, amma indi hal-hazırda çinə yadıma düşmür. Belə qarşılaya bilərəm. O zaman stop deyirik masaya. Bu saatdan sonra masaya heç nə qoyulmayacaq və Nərmin xanım gelir əynin dəyişməyə, qonaqların qarşılamaq. Nərmin xanımın hazırladığı qonaqlıq masası. Və başlayırıq detallara baxmağa. Əslində, belə baxanda, ümumi baxanda qonaqlıq masasına oxşuyur. Bir ad günü masası, bir qonağın gələcəyi və masanın üstünü doldurmuşsan. Amma bu masada
yeməklərin çoxluğu, yəni daha çox göz oxşayır, cürbəcür salatlar, falanlar, filanlar. Belə ayrı-ayrı götürsək, yeməkləri çıxsaq, yəni qablarla falanla elə bir dekor yoxdur. Bu bakallar sonradan gətirdi, çox ləkəlidir, çox şirklidir. Hələ mənim qarşımdakı ləkəsi azdır. O, buradan ora o birinin pis ləkələrini görürəm, oradan orada kiməkləşəcəksə onu necə təmizləmədən o bakalı istifadə eləyəcəyi bilmirəm. Amma belə eləyən kimi də gedir yəni, gedəsi ləkədir. Və bu nə üçündür bu? Təyinat olaraq hansı içki içindir? Yəni, düşünürəm ki, kompot üçün də deyil, su üçün də deyil. Bu masa üçün. Salfetlər. Ortaya salfet qoymadı. Hərə üçün bir dənə salfet qoydu. Və uşaq ad günü salfeti. Rəngi olaraq da bu masaya heç nəyə uyğun gəlmir. Yəni... Bu rəngin, bu masaya heç bir aidiyyatı yoxdur. Neytral bir rəng qoya bilərdi, ağ qoya bilərdi, nə bilim, bu krem rəngi qoya bilərdi. Amma bu rəng niyə seçib onu qoydu, bilmirəm. Çəngəl bıçağın yeri düzgün qoyulub. Çörək qabı da qoymayıb, bulud da qoyub. Plastikdən yaxşıdır. Hər halda, amma yəni, gözəl bir çörək qabı olsaydı daha yaxşı olardı. Amma yenə də plastik yoxdursa, mən heç sevmirəm masada plastikdim. Bu adi sudur, sadəcə reyhanlıdır ki, adi su istəyənlər, indi masaya da əyləşən qonaqlar adi su deyəcəklər, bilmədən ki, bəlkə bu adi sudur. Pomidor, bunları göstərmək istəyirəm. Pomidorları dörd yerə bölüb və pomidorun bu Cəcəyi deyirlər, nəyi deyirlər. Üstündə də hamısında iri-iri tök-tök qalıb, onu kəsib çıxartmayıb. Normal masa, pis deyil. Amma qüsurları çoxdur. Salamlayıram hamınızı, xoş gördük həftənin 3-cü günü, 3-cü yarışma masasının arxasında əyləşmişik, görüşürük. Bu dəfə bu masa Nərmin xanıma məxsusdur. İndi birazdan müzakirə edəcəyik, masa necədir, Nərmin xanım necə qarşıladı. Amma elə ilk olaraq Nərmin xanım da buyursun, qonaqlarını salamlasın. Mən də qonaqlarımıza xoş gəlmişsin deyirəm. Yaxşı ki, gəlmişsiniz, yaxşı ki, varsınız. Nə bilim. Yəni, öz eviniz kimi hərəkət edin, nə narazıdır, sizə narahat edir, nə xoş gəlir, hamısını deyin, çəkinməyin. Yəni, dost-dostu, yəni yarışma-yarışmadır. Buyurun. Aydındır. Onda elə ilk Sevinç xanımdan başlayaq. Dünən Sevinç xanımın masasında əyləşmişdik. Sevinç xanım, necə qarşıladı Nərmin bugün sizi və masası necədir? Salamlayıram hər kəsi. Çox gözəl qarşıladı, amma bu bir oyundur. Bəli. Mən qalib olmaq istəyirəm. Bəli. Nə var, düzünü deyəcəm. Yəni, dostluq öz yerində, tanışıq neçə gündə öz yerində, amma hamı bir adları deməlidir. Sevinç, bilirsən ən pisi nə olur? Masanın ətrafında heç nə demirlər. Tərifləyirlər, özlərini yaxşı göstərirlər, amma gedir xal verəndə 2, 1, 3... Gəlir, onsuz da final günündə üzləşmə olur, kimin nə xal verdiyi üzə çıxır. Ona görə, əgər 2-3 verəcəksəniz də, biz deyə bilmərik ki, vermə. Lap istəyirsən, 1 ver. Amma bu masa arxasında niyə 1 verdiyi əsaslandır. Təbii ki. Bu şeyləri bəyənmədim, buna görə də 1 verdim. Tərifləyib 1 vermək... Buyur, nəyi bəyəndin, nəyi bəyənmədin? Mən istəyərdim, qabların hamısı eyni olsun, yəni eyni deyil. Gözümə dəyən hələ ki, bu qədər. Nəsə, çox az şey dəydi gözümə. Gözümə o samavar dəydi. İnşallah, irəliyən dəqiqələrdə oradan mən kompot içmək istəyirəm. Bu, reyhanlı sudur. Ədalət bəy, xoş gördüyü bir daha. Necə qarşıladın Ərmək xanım və masası necədir? Nəyi bəyəndiniz, nəyi yox?
Çox sağ olun, hər bizə təşəkkür edirəm. Və Nərmin xanımın biz doğrudan da açıq ürəklə qarşıladığına görə təşəkkür bildirirəm, çox gözəl. Sevinç xanımın dediyi kimi, dostluq öz yerində, qonaqlıq öz yerində, hər kəs bugün nə var onu deməlidir. Sabahki gündə də dediyimiz sözdən utanmamalıyıq, çəkinməməliyik. Süfrədə, yəni mənim süfrəmdən fərqli, doğrudan da mənim öz süfrəmdən fərqli olaraq gözəldir. Lakin məndəki kimi çatışmayanlar da çoxdur. Sevinç xanımın sözünə şərikəm, yəni bakallar çox böyükdür. Demirəm nə bakalıdır, yəni biraz böyükdür. Çörək, məsələn, çörək qabı deyil, buluddur. Burada gözümə qaşığı dəymir, bilmirəm qaşığı yeməyi yoxdur deyə qoymamışsınız, yoxsa... Qaşıqdan yeyiləsi yeməyi yoxdur deyə qoymamışsınız. Ola bilər, ola bilər. Sonra pomidorlara nəzər saldım, pomidorların baş tərəfi kəsilməyib. Bu da yəqin vaxt çərçivəsində olur belə şeylər. Çünki məndə də olur, məndə də oldu, gördüm. Mən bəy olaraq çox səhvim oldu. Ancaq sizdə də hələ ki, deyilən qüsurlar gördüm ki, məsələn, çörək qabı, qabların fərqliliyi var. Ancaq yeməyin düzümündə yenə də Allah süfrəsi boyundasın. Bu qədər, başqa içdən? Hələ ki. Hələ ki. Sonra çünki birazdan yeməkləri keçəcək. Esri xanım, xoş gördük. Necə qarşıladın Ərmin sizi və masada siz nə qüsur görürsünüz, nə iradlarınız var? Mən də hər kəsi salamlayıram, xoş gördük. Ərmin xanım, deməli, qarşılamağına gələndə çox gözəl, yüksək səviyyədə. Minnətdaram, təşəkkür edirəm. Nəinki bu yarışmada, ümumiyyətcə həyatda sənə uğurlar diləyirəm. Süfrənə gəlincə isə, bəli, bakal ürəyini açmadı bu bakal və çörək qabına görə biraz belə hələ ki baxıram. Bu qədər? Başqa da, hə, başqa deyiləcək istədiyim bir iki şeylər var, onları da deyəcəm. Aydındır. Mən də qonaqlar gələnə qədər demişdim iradlarımı, mən də bakalları demişdim ki, təyinatı su üçün, şirə üçün deyil bu bakalların. Sonra bakalda çox belə qabarıq şəkildə gözə girən ləkələr var. Hələ mən sildim öz bakalımı, məsələn, Ədalət müəllimin bakalı ümumiyyətlə çox ləkəlidir. Niyə demirsiniz bəs Ədalət bəy? İkinci etapa saxlanım. İkinci etapda artıq biz yeməyi müzakirə eləyəcəyik. İndi hal-hazırda yeməyi müzakirə eləyəcəyik. Sonra mən o pomidorların baş tərəfin kəsilməməyini də demişdim. Baş tərəfi kəsilməyib, onlar gözə batır. Çörək qabını dedim ki, çörək qabı da olsaydı daha yaxşı olardı. Amma plastik qabda olmaqdansa yenə də buludda olmağını daha üstün tuturam ki, mən heç masada plastik sevmirəm. Ay. Salatları da deyim ki, bu mimoza, gavalı salatı, paytaxt salatını bir gün öncədən xanım özü sizin üçün hazırlayıb ki, onlar olur da yeməklərini bəyənməzsizsə, qaçı-qaçıla hazırladığı yeməklərini, necə ki, Sevinç xanım şuba hazırlanmışdı belə, yəni Nərmin xanım da bu şeyləri sizin üçün hazırlayıb ki, istəməsələr, bəyənməsələr bunlardan nuş eləyə bilərlər. Hamısı eyni vaxtda demək, biraz yenə deyirəm, qəlb qırır, ancaq olar mı mən? Buyurun, buyurun, hamısını indi deyin, çünki masa bəzəyindən keçəcək yeməklərə. Safetkanın əlsiləndən sonra qoyulma qabı yoxdur. Yəni, elə şeylər, mən bəy olaraq sizlərdən öyrənməliyəm, bəli. Çünki belə şeylər, ancaq masamız gözəldir, Allah sizdən razı olsun, gözəldir. Hər gözəldə bir qüsuru olur. Çünki qüsuru olmayan gözəldi yoxdur ki. Mən bir də bayaq nəyə yerə tutmuşdum, indi deyim, sən deyirsiniz. Mən bu rəng, salfeti bu masaya yaraşdırmadım. Bəs niyə? Yəni, rəng uyumunu tamamən pozub. Bax, o sarılar var idi. O sarılar yenə də nə ilənsə uyğunlaşa bilərdi. Süfrəyə də, çörəyə də, şirəyə də. Amma bu rəng, bu salfetləri niyə gətirib hərəsini bir dənə bir adamın qabağına qoydum və uşaq partisi, uşaq ad günü partisi salfeti, yəni ad rəngdə tapa bilmədim ona görə. O bəs eləyirdi əgər bunları qoymasaydım. Və biz menyusuna keçirik Nərmin xanımın. Deməli, Nərmin xanımın menyusunda bugün ciyər qovurması, bozartma və piroq. Birinci nədən başlayırıq? Sulxarəydən. Bozartma. Bozartmadan. Buyur təqdim elə və o bozartmanı gətirənə qədər siz də bu hazırladığı nemətlərdən dada bilərsiniz. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin.
bilmək olmaz. Bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Boz artmanı gətirdi Nərmin. Görünüşündən birinci kim başlamaq istəyir danışmağa? Mən. Buyurun. Necədir boz artmanı? Görünüşü çox mükəmməl, çox gözəl. Baxıram kənardan, ən azından yaxsız görünmür. Ən azından kartof əzilməyib. Ya bu bostana, kimin bostanına atıldı bu daşlar? Bilən bildi də. Məndə sos yox idi axı. Ədalət Məhəmmədə yaxsız və əzilmiş kartoflar idi. Məncə daş bu, Ədalət bəyin bostanına getdi. Mən hər zaman qalxanımı götürmüşəm başıma, onun daşdan qalxana deyir. Harada bir qalxanı getirmişsin? Yox, mən ona görə... Görünməzdir qalxanım, görənlər görür. Üzr istəyirəm, ona görə bir söz demədim. Sadəcə olaraq görünüşdən söhbət gedir, bugünkü görünüşdən, o günkü görünüşdən getmir, bugünkü görünüşdən gedir. Ona görə mən boşqab da xoşuma gəldi, yeməyin görünüşü də ən azından burada həqiqətən o yeməyi götürə biləcək qaşıq var, dondurma qaşığı deyil. Və ikinci daş qarşı bostana. Cavab ateşi gələcəkmi Sevinç xanım? Yox. Düzünü deyil də yazın. Buyur, necədir görünüşü? Yeməyin görünüşü çox gözəldir. Mən dözə bilmirəm, onları tanış bilməyəyim. O dərəcə. O dərəcə. Bilmirəm, dadı necədir də, onu bilmirəm. Birazca da döz. Birazca da döz, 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 döz. Birazca da döz. Heç kəs şişələnməsin fani dünyada. Hər kəs əkdiyini biçəcək bir gün. Kim hansı körpünü necə tikirsə, tikdiyi körpüdən keçəcək bir gün. Boz artma haqqında o mənim qonaqlığımdan bugünə qədər onu deyim ki, ümumiyyətlə, bir çox bölgələr var, buna boz artma deyirlər. Bizim Muğan bölgəsində qovurma deyirlər. Ancaq ilk baxışdan doğrudan da çox gözəl görünür. Yəni, mən öz el adət ənənəmizi gördüm, yəni Muğan bölgəsinin. Xarici görünüşündən gözəldir, inşallah. Yaxşı, kimsə qürrələnməsin, tikdiyi körpüdən keçəcək bir gün deyəndə, yəni sabahki günü nəzərdə tutursunuz. Yəni, sizin də boz artmanızı görəcəyikən. Təbii elədim. Mən keçən dəfə elədiyin dərsim aldım, keçdi Sevinç xanıma, bu gün gəldi Nərmin xanıma. Bu günləri biz Nərmin xanım gildəkdə, onlar məndən danışmıyor. Sizin haqqınızda danışmıram ki, mən onsuz da yüməklərdən danışa gəldim. Sizinlə nə işimiz var ki? Əsas odur, görünüşü gözəldir, mükəmməldir. Yəqin görünüşü kimi də dadı da gözəl olar. Ən azından yağı var. Mən kənardan görürəm, müşahidə edirəm. Burada yağ var. Mən də bəyəndim görünüşünü. Mən parça bozbaş. Biz necə dediniz? Bozartma. Biz də parça bozbaş deyirik. Çox qəşəng. Hələ noxudu da var. Və dadlı görünür. İnşallah ki, görünüşü aldadıcı olmaz. İnşallah. Buyurun, çəkin dadına bax. Bu dəfə ilk Ədalət bəydən başlayaq. Ədalət bəy, necə idim boz artmanın dadı? Çox gözəl. Xarici görünüş kimi doğrudan dadı da gözəl idi. Az-maz şiddiyi vardı. O da olur. Duzu çox olanda əlac eləmək olmur, ancaq duzu az olanda duz döşmək olur. Yaxşı idi, əlvizə sağlıq, süfrəzə bərəkət, çox gözəl. Hələn, xoşuşmuş. İsmirə xanım, bəyəndiniz deyəsən. Bəli, bəyəndim. Bəyənməsəydim, boşqabımda qalmazdı ən azından. Dadı da mükəmməl idi. Duzu da qıvamında, yerində, görünüşü kimi həqiqətən də, yəni, dadlıydı. Hə, söz gəldi mənə. Gəldi. Duzu yox idi, mən duzlu bilirsən ki, yəni. Amma görkəmi kimi dadı mənə maraqlı gəlmədi. Təsəllümə gətirirdim ki, o deyil, amma normal. Amma mən bəyəndim dadını, elə mənim ağız dadıma görə mənim üçün elə bəh-bəh idi. Çünki mən şiti yənəm, duz qatmıram yeməyə, demək olar. Mən dadımı bəyəndim. Əsas nə idi? O saat yarım ərzində o əti elə pişirib ki, ət bəh qalmayıb, ət parçalanır, dağılır.
Ət dağılır, amma kartof dağılmıyor, bu yaxşı qalır. Bəyəndim mən dadını. Dəqiq edərlər və çatdıq. İkinci yeməyimiz nə idi? Ciyər qovurması. Mal ətindən. Keçirik ikinci yeməyimizə. İkinci yeməyimiz isə ciyər qovurmasıdır. Görək, Nərmin xanımın ikinci yeməyi də birinci yeməyə kimi dadlı alınıbmı? Ciyər qovurması dedi Nərmin. Sacda ciyər qovurmasını təqdim elədi. Esmir xanım, necədir görünüşü? Görünüşü belə kənardan pis görünmür, amma qovurulanır da hələ. Hə, bəli, bəli. Amma bilmirəm, bu doğrudan ciyərdir yoxsa can ətidir? Ciyərdir. Hə. Sadəcə yağda qovrulub. Yox, ona görə biraz qara. Yəqin yanmayıb. Yox, yanmayıb. Dadına baxanda görəcəksiniz. Necə qaralıb. Belə pis deyil. Qara günə qalıb. Dadından sonra. Hə. Əslində mənim dolmalarıma bənzəyir. Sevincin dolmalarına oxşuyur. Hə, elə orada fikrim orada qalmış. Sevinib ölüblər də. Bunlar ölüblər. Dadı qəşəngdir. Baxanda görəcəksiniz. Ölüblər posta ağlayan yoxdur. Mən ağlayaram. Hamısını yeyərəm. Sevinc necədir görünüşü? Sənin qara dolmaların kimi, qara ciyər. O bilir ki, o yazığa yaxşı qiymət verməyəcəm, qaralır. Bibər bişməyib, bibər çaldı. Bax, bax, hamısı bişib, ölüb. Hələ atda da bişir. O da lap ölsə, o əzlər ki, xəşil olar. Bibər, yəni, soçun olmalıdır da. Yenə də bax da məsləhət sizindir. Sizinə qulaq az bir səsinə. Sanki şəlalə. Hə. Həzin, həzin, yiyək. Başqa. Qoy elə orada qalsın onda. Tamam. Sevinç pambuqla baş kəsir. Sakit, sakit. Həzin, həzin. Şəlalə, şəlalə. Ədalət bəy, bir bu deyirəm, bir bu saz içinə bəlkə bir şeir qıbbuladasınız. Keyf üstündə keyfimizim. Bir film var, Dədə Qorxud filmi. Orada deyir, ağzını qara saçlar bürüməsəydi sənə beyrək deyərdim mən. Ciyərlər tam qara almasaydı doğrudan da çox gözəl deyərdim. Doğurma deyərdim. Ən çox sevdiyim. Saz yeməyi deyirlər buna, çox gözəldir. Biraz ciyərlər, yəqin qara ciyərin xüsusiyyəti budur. Oh. Adam yerində utandığından qaralıb, gözəldir. Ağzımızda qara ciyər deyirik də, o qara olmalıdır. Mən onu sevirəm, hər gün demək olar ki, yiyirəm onu. Mən də çox sevdiyim yeməkdir. Əlbizə sağlıq, inşallah dadı da görmüşü kimi olan, ancaq dadı qara ciyəri qaralmış kimi olmaz. İnşallah gözəl olar. Biberlər də, o biberin adətidir, yəni badımcan da belədir, tam qovrulanda biraz da qaralır. Normallar, yaxşı olar inşallah. Ciyərli yemək. Mən də deyim ki, ciyərlər, ciyər əslində çox faydalı yeməkdir. Yəni, maksimum, ən çox vitamin tərkibində gəzdirən, qana xeyir. Yəni, həkimlər də həmişə tövsiyə görür ciyər yeməyə, amma alaçı bişmiş vəziyyətdə bu cür qara yox. Sacıçıdır, sacıçı toyuqla yemişəm, can ətinə yemişəm, qovurmanı ayrıca tavada yemişəm, belə sacın içində yeməmişəm. Ciyərlər görünüşcə çox qaralıb, bəlkə görünüşü elə, elə olmayacaq, sanki yanıblar kimiş, kimi görünüşü var. Biberlər razıyam sevinclə pörtlənib, bişməyib, qızarmayıb, elə tam. Badımcanlar amma qızarıb, pomidor da pörtlənib, qızarmayıb. Sanki ciyərlərin rəngi biraz açıq olsaydı, daha iştahlı görsənərdi yeməyin rəngi. O elə bil ki, kömür, elə bil kömürləri səpmişsən yeməyin üstünə. İndi inşallah ki, dadı yaxşı olar. Birinci yeməyin görünüşü də gözəl idi, dadı da. Görək, bunun görünüşü ilə dadı uyğun olacaq, yoxsa fərqli. Buyurun. Qovurmanın dadına baxdınız. İlk kim danışmaq istəyir qovurma haqqında? Ədalət bəydən başlayaq. Şeirlə vəsf elədi, görək dadını da vəsf eləyə biləcəyimi. Görünüşü kimi dadına super eləyə bilmərəm. Yəqin ki, Nərmin xanım inciməz. Mən ümumiyyətlə, bu Fəzəli Cəbrailin bir sözü var, deyir, deməyən qartalın tükü bir çəngə, bənzərdə oxşuyur şirə, pələngə. Düşmənlə qorxusuz girərəm zəncə, abırsız həyəsiz üzdən qorxuram. Yerin anası var günəş odunda, dostum bu hikməti saxla yadında.
Hər kəs öz yolunu bilsin adında, ölçüsüz, biçiksiz sözdən qorxuram. Biz bu məclisdə sizin təşəkkür edirəm ki, mən də bu verişə gətirən sizin dəyərli insanlardan bir yerdə olmağınız oldu. Sevindim ki, belə gözəl, belə dəyərli insanlarla da dost olduq. İnşallah da dostluğumuz da davam edər, ancaq süfrənin dadın ləzzəti olduğu kimi qiymətini də verməliyik. Qaraciyər ümumiyyətlə pişəndə biraz bərk olur. Bəzi yerlərdə onu su ilə qaynatıb pişirirlər, yəni yumşalığına görə. Sizdə həm görünüşü super idi, bəyər dediyimiz kimi. Limon, məsələn, belə yemələri mən çox sevdiyimə görə özüm çox hazırlayıram. Limon adətən təngarı bölünüb qoyulmalıdır. Yəqin ki, özünüzə bilirsiniz. Ciyərlərdə biraz həm bərkmişliyi var, həm də tuzu azdır biraz. Qalan şey belə normaldır. Yəni, durub incimin, əla yoxdur, ancaq gözəldir, yaxşıdır. Yaxşı. Esmirə xanım, igid canlı, nəsə bayaqdan deməyə cəhd edirsiniz, deyin. Xəyalə xanım, mən demək olar ki, bu ciyəri ümumiyyətcə çox sevirəm. Hər gün yeyirəm, yəni. Amma bir misal var da, bayaq dediyim kimi, o igid canlı, bəli, kebab qanlı. Ona görə də mən ciyəri qanlı sevirəm. Bu biraz həni, yedim, bəli, bəli, elə daha keyfiyyətli olur, daha faydalı olur və cana da xeyir olur, nuş olur. Görünüşü gözəldir, sadəcə ciyərin bərkliyini sevmədim. Bu qədər. Sevinç xanım, sevindirin bizi. Mən yeni təzə tabaq boşqab istəyirəm. Hatta kömür var, o ciyərdən aldı. Kömür ciyərdən aldı. İstəyirəm onu yer. Ciyərin rəngindən aldı. Onlar qaldırım onu mən. Buyur. Vallahi düz deyil. Bir dən kömürün rənginə baxın. Yaxşı, buyur. Bəh, bəh, bəh. Bəh, bəh, bəh. Ona bəh, bəh deyirsən. Ağarınızı görürsünüz. Ağarınızı görürsünüz. Ağarınızı görürsünüz. Ya, həqiqətən, görkəmi kafi olsa da, dadı yaxşıdır. Amma limon sanki apelsinə bənziyir. Limon deyildi. Limonartdır da. İbərlər də tam bişməyib. Amma mən zənnimcə pomidorun burada yeri yoxdur. Çünki bu sac getmir, bu ciyər qorumadır. Mən də dadını deyim ki, kartofun dadını bəyəndim, tərəvəzləri bəyəndim. Ciyərin dadı yaxşıdır, yəni duzu, yəni dadı mənzidə. Amma çox ötüb, qaralıb və boğur da. Çeynirsən, udanda görsən ki, boğur. Ciyər onsuz da boğur, biraz da laf qalıb bərkiyib. Bəli. Nuş olsun, biz isə... Esmirə xanım yiyib bitirənə qədər süfrəni toplayıb şirniyyat masasına keçirik. Nərmin xanımın çay süfrəsi maşallah olsun və Sevinç xanımdan başlayırıq. Sevinç xanım, necədir çay süfrəsi? Allah! Bəgəndim. Çox bəgəndim. Baxaq görə dadları necədir. Dadları deyə... Çünki o qədər çeşid var ki... Dadları hamısı yaxşı ola bilər, amma biz əsas qiymət verəcəyik dad olaraq o ruletə. O ruletə, bu ruletə. O ruletə. O, mən tərəfdə olam. İkisi də eynidir, amma o saat yarım vaxt ərzində o ruletə hazırlanır. Bunlar rahat, asudə vaxtı olanda hazırlayıb. Tamam. Biz o ruletə qiymət verəcəyik. Çox əla, çox gözəl və 100% əminəm ki, rulet də görünüş kimi gözəl olacaq. Mən dünən də qeyd etdim, şirniyyat çox sevməsəm də, yəni şirniyyata meyilli olmasam da, inşallah mütləq o ruletdən dadacaq, ancaq bilirəm ki, gözəldir. Esmirə xanım, siz də bəyəndiniz? Bəyəndim, bəli. Həqiqətən, əllərinə sağlıq, çox gözəldir, mükəmməldir. Mən deyərdim ki, nəinki bu şirniyyat süfrəsi, bambaşqa aləm, nağıllar aləmində özümü təsəvvür elədim. Zaten rəngarəngdir hər şey, yüksək səviyyədə. Mən də bəyəndim çay süfrəsini, çox zəngindir, hər şey var masada, yəni çatışmayan heç nə yoxdur. Şirniyyatlar çeşid-çeşid, amma mən bir şey deyim ki, bax, ikisi də eyni ruletdir, amma rahat hazırladığım ruletlə qaçaraq hazırladığım rulet arasında özün yəqin ki, fərqi hiss eləyirsən. Rəngində də, alınmağında da bu daha cəlb edicidir. O bilinir ki, qaçaraqa düşüb, amma yəni, yenə də toppuş ruletlərdir. Əməlli başlı şişiblər və bunu da bizə
Magnolia, ha? Güzel hazırlayıb xüsusi meyveli. Sağ olsun, əllər və sağlıq. İnşallah biz bu masa görünüşünü ümumilikdə yemək masası ilə çay masasını ümumiləşdirib masaya qiymət verəcəyik. Amma şirniyyat olaraq biz o ruletə qiymət verəcəyik və buyur doğru ruletə. Çikətin məmsən kəsməyə? Var, orada. Var, aha, buyur. Şirniyyat xoşlamayan Ədalət bəydən başlamaq istəyirəm, çünki şirniyyat sevmir, amma şirniyyatın dadına baxdım. Necə idi? Çox gözəl, doğrudan da o çəkimdən artıq danışmağı sevməyən biriyəm, ən azından məni tanıyanlar bilir. Bu yaşıma qədər mən tort yeməmişəm, yəni demirəm, sevmirəm, xoşum gəlir. Hər tədbirdə də hədiyə də verirlər mənə, ancaq bu rulet doğrudan da, bəyək qeyd etdiyim kimi, süfrə mənim çox yerlərdə görmədiyim süfrə kimi gözəldir. Əlvizə sağlığı, rulet də çox gözəldir. Allah süfrə özü bərəkətli eləsin. Əsmirə xanım, necə bəyəndiniz deyəsən? Dadı super idi, çox xoşuma gəldi, həqiqətən əllərinə sağlıq. Ümumiyyətcə, mən nə deyə bilərəm? Düzdür, mən də rulet çox sevmirəm. Əslində, çox vaxt tort deyirəm, ruletlə elə də aram yoxdur. Amma o qədər xoşuma gəldi, ona görə mən yedim, dadı da xoşuma gəldi. Sevinç xanım, əllərinə sağlıq. Bəyəndiniz? Nərmin xanım, əsr ev xanımıdır. Nərmin xanım, çox sağ olun bugünləri. Bax, mən şirniyyatı çox sevirəm. Xüsusən də ruleti çox sevirəm. Çox tatlıydı, həqiqətən. Amma, yəni, bağışda da, yəni. Daxtıydan mı aldı təsəcəm? Daxtı olsa belə, mən birinciliyi almalıyam. Amma düzünü deyirəm, superdir. Bir dənə nöqsanın yoxdur. Nə olar, xayiş edirəm, mənim əzizlərim çox özünüzü yormayın. Birincilik şəxsən mənə məxsus. Eləmi? Nə gözəl, nə gözəl. Onun sabahı yaşayaq, ondan sonra gələrim. Yaşayaraq görərim. Deyir, insanın yerə baxanı, suyun lalaxanı. Burada lalaxan kimdir? Dedim də, sözün gözünü götürür. Heç də lalaxı gələcək. Heç də lalaxı beləmir. Hər dalğasında, hər ləfəsində bir poemamı deyim, bir qəzəl deyim, bir beylağan vəziyyətmi deyim. Siz bilirsiniz ki, mən o tuquldadan şehir şairi deyirəm, nə bilirsiniz? Hiss elədim. Mən arzu edirəm ki, kim layiqdir, o da öz həmən zirviyə sahib olsun. Ən azından mən çox sevinəcəm. Xanımlarımızın hansı birinci yerə layiqdir, ona çox sevinəcəm. Mən də deyim ki, İndi baxıram, dadı çox yaxşıdır, amma çox təəssüf ki, mənə o sodanın belə bir topa ilə düşmüş hissəsi gəldi. Acı tam gəldi birinci. O acılıqla da dayandırdım yeməyimi, amma belə dadlı ruletdir. Dadlı olmalıdır. Əziyyət çəkdiyə danışdım. Hə, əziyyət çəkdim, kimi yandırdı. Rulet məni yandırdı, tökdüm. Bunu daha çox bəyəndim, Magnolianı indi yiyəcəm, əyləncəmiz görək nədən ibarətdir. Əyləncəmiz varmı? Var. Əyləncə masa ətrafında olacaq, yoxsa kənarda? Belə masada olsa daha yaxşı olar. Həm çay çəkib baxardıq, göstərərdi evlatların. Hə, evlatların nəyəsi nümayiş edəcək. Elə isə biz keçirik əyləncəyə. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Əyləncə deyik, Nərmin. Əyləncəsi Nərminin nədən ibarətdir? Qabın içərisinə heyvan adları yazıb və o adları övladları götürəcək. Bir-bir pantomim olaraq onu bizə başa salacaq və biz tapmalıyıq ki, hansı heyvanı göstərir. Və kim çox tapsa, qalib o sayılır. Yəni, belə bir oyundur. Yəni, görək nə dərəcədə maraqlı olacaq. Başlayaq. Birinci hansınız başlayırsınız? Hədir. Alaca. Doşan. Dələ. Kenguru. Kenguru. Mələk. Tovuz quşu. Bilirik, demişdi. Yox, bildik, savadlar çoxdur. Bunu göstərməlisən. İlan. İlan. Balıq. Balıq.
balıq mənim. Müəllim bilir. Şair bilir balıq. Arada biz də varıq yani. Doğuşan. Hə, düzdür. Onun biz demişdik bizə. Ən asan heyvanlar yazar. Niyə çətinliyim? Meymun, gorilla. Hayır. Şimpanze. Hayır. Hayır. Alkışlayalım. Bəli, bəli. Qiymətləndirmək lazımdır. Allah saxlasın. Xoş oldu. Çox sağ olun. Allah saxlasın və əyləncə. Kim daha çox bildi? Şair müəllim. Bəli. Siz bugündən keçin təmsil yazmağa. İnşallah. İsmirə xanım, necə idi əyləncə? Yağmur. Əyləncə, mən... Ümumiyyətcə bir söz deyim. Məni tanıyanlar tanıyır, bilənlər də bilir ki, mənim ən zəif nöqtəm valideyindir, bir də evladdır. Mən bu iki gül bağları çox istəyirəm, çox istədim, maraqlı oldu. Analarına layiqli evladlar olsun inşallah. Amin. Yüksək səviyyədə 10 və 10 üstü 10. Bəli, ürəyim açıldı. Şair müəllim. Çox gözəl, Allah köməkçi olsun. Qız uşağı doğrudan da gözəl bir mələkdir. Və bir sözlə deyim, gözəl bir kələm var ki, deyirlər dünyada ən böyük, ən gözəl, ən qiymətli bir boyunbağı var. O boyunbağı ana boynunu bəzəyən körpə qollarıdır. Siz onlara baxdıqca gözlərinizdən ancaq sevinc yaşları axsın. Ömürlər uzun olsun, çox gözəl. Az oldu, saz oldu, təmiz oldu, gözəl oldu. Ürəyimizcə oldu. Sevinc. Sözün düzü mən də xoşuma gəldi. Ünvana yetəcək, narahat olun. Balaların... Sonluğu da gözəl sonuna çatdırdı. Mən də deyim ki, əslində maraqlı əyləncə idi və ola bilərdi. Daha bir az çox, yəni az idi. Bir də ki, asant yox, yəni dovşan, it, pişik, məsələn bu tip heyvanları elə qəliz, məsələn, heyvanlar qoya bilərdin ki, çətinlik çəkək tapmaqda şair müəllim də bizi qabaqlamazdı, yəni. O biraz olsaydı çətin heyvanlar və daha çox, daha yaxşı olardı, amma balalar və Allah saxlasın. Və biz indi keçirik səs verməyə. Bugün Dərmin xanımın evində qonaq olduq. İlk olaraq masa düzümündən danışmaq istəyirəm ki, yemək masası gözəl idi, çay süfrəsi ondan da gözəl idi. Çox təmtəraqlı, zəngin masası var idi. Hər şey dadlı, göz yerində. Masa düzümünə verdiyim qiymət 10. Nərmin xanımın masası çox gözəl idi, çox ürəyimcə idi, qəşəng idi və mükəmməl idi. Nərmin xanımın masasına verəcəyim qiymət İlk öncə masa haqqında danışmaq istəyərdim. Normal görkəmdə əsl xanım masası idi, amma buna baxmayaraq ki, mən qalib gəlmək istəyirəm. Nərmin xanımın masasına verəcəyim qiymət 4. Masa görüntüsü doğrudan da mənə çox gözəl təsir bağışladı. Bir növ Nərmin xanımın hazırladığı süfrə evin səliqə səhmanının üst-üstə gəldi. Ona görə də masa görüntüsündə baxmayar ki, bəzi qüsurlar çatışmayanlar oldu. Fikrimcə, masaya verəcəyim qiymət... İlk yeməyi bozatma, parça bozbaş, çox dadlıydı. Necə görünüşü, elə də dadı. Hər şeyi, dadı, duzu, yağı, kıvamı, ətinin yumuşaqlığı, hamısı əlaydı. Bozatmaya verdiyim qiymət... Nərmin xanımın ilk yeməyi bozatma... Görünüşü kimi də dadı da gözəl idi, ət də pişmişdi, yağ da qıvamındaydı, türklər demiş. Ona birinci yeməyinə də verəcəyim qiymət 10. Nərmin xanımın ilk yemək haqqında danışmaq istəyərdim ki, görkəmi gözəl olsa da, dadı ağız dadıma uyğun gəlmədiyinə görə o yeməyə verdiyim qiymət Və birinci yemək Mən qeyd etdim ki, bəzi yerlərdə qovurma deyirlər, bozartmıydı. İlk görünüşdən çox gözəl təsir bağışladı. Baxmayaraq ki, dadında qeyd etdiyimiz kimi bir az duzu az idi. Birinci yeməyə verəcəyim qiymət 7 baldır. İkinci yeməyi ciyər qovurması sadəcə. Sacıçı ciyərsiz özü datdıydı, amma ciyər datdı deyildi, ötmüşdü, çox qaralmışdı, bərk idi və boğurdu adamın yəndə. Ciyəri çıxsaydı, sac özü əla. Sacıçına verdiyim qiymət
6. Nərmin xanımın ikinci yeməyinə gəlincə isə ciyər qovurması. Düzdür, görünüşü gözəl idi, amma ciyər bir damcı elə bil ki, yanmışdı. İkinci yeməyinə də verəcəyim qiymət. İkinci yemək haqqında danışmaq istərdim. Ciyər qovurması bilmədim. Sac idi ya ciyər qovurması idi. Ciyərlər sanki kömür halına gəlib çıxmışdı. Dadı belə, görünüşü xoşuma gəlmədiyinə görə o yeməyə verəcəyim qiymət 3. Və ikinci yemək ciyər qovurması idi. Bəzi yerdə sac qovurması da deyilir ona. Baxmayaraq, bəzi o pişirilən pomidorda fərq vardı, badımcanda, biberdə, onlarda çatışmamazlıq vardı. Həm də ciyər tam bizim istədiyimiz kimi pişməsi də qaralma çox idi. Ancaq süfrə gözəl idi, elə ona görə də bu yeməyə də verəcəyim qiymət. Şirniyyatı rulet. Əslində çox dadlı rulet idi, amma birinci qaşıqdan bol topa soda gəldi, ağzıma dadı gəldi, zəhər, acı, zəqqu dadı gəldi. Ondan sonra o acılıqla da davamını tuta bilmədim dadını, amma yəni, bilinirdi ki, çox dadlı ruletdir. Ruletə verdiyim qiymət. Nərmin xanımın şirniyyat masasına gəlincə isə, orada qeyd elədiyim kimi, sanki bir nağıllar aləmində idim, çox gözəl idi. Yüksək səviyyədə təşəkkür edirəm. Şirniyyat masasına verəcəyim qiymət yenə də 10. Mən adətən ruleti çox sevirəm. Həqiqətən rulet o qədər dadlı, o qədər gözəl idi ki, o ruletə verəcəyim qiymət. Qaldı sonda şirniyyat masasına. Şirniyyat doğrudan da mükəmməl idi. Heç bəzi yerlərdə görmədiyimiz dərəcədə gözəl idi. Şirniyyata verəcəyim qiymət 8 baldır. Əyləncəsi. Əyləncəsi orada da dedim, maraqlı əyləncə idi, amma kaş ki, biraz çox olardı və kaş ki, daha qəliz heyvanların siyasını tutardı. Asan heyvanları, baxan kimi taba biləcəyimiz heyvanları yox. Uşaqların xətrinə əyləncəyə verdiyim qiymət 7. Nərmin xanımın əyləncəsi dediyim kimi, bayaqki kimi, yəni uşaqlar mənim ürəyimdir, çox sevirəm uşaqları. Əyləncəyə verəcəyim qiymət? Əyləncəyə gəldikdə şairimiz, bizim masabəyimiz imkan vermədi ki, biz sualların, heyvanların adını tapaq. Tapmadığıma görə o əyləncəyə verəcəyim qiymət 3. Əyləncədə o gözəl balalar doğrudan da bizi əyləndirdi və mənə də biraz sevinc gətirdi ki, sualların deməli orada çoxunu mən tapdım. Əyləncəyə verəcəyim də qiymət. Nərmin, necəsən? Yaxşı. Həyəcanın, yorğunluğun hansı var? Heç biri yoxdur. Əslində, biraz həyəcanlı idim birinci başlayanda, amma indi yoxdur. Yorğunluğum da qətiyyən yoxdur. Çox bu da yorğunluğun olmamağın səbəbi nədir? Qonaqların razı olmağı, bəli, ki, yorğulmağa qoymadı bəli səni. Ən birinci sizin, elə bir sizin bəyənməyiniz mənim üçün üstün oldu. Həqiqətən, hə, bəyəndiniz. Bəyəniləsi yeməyi bəyənərlər, bəyəndim. Amma qonaqların da, qonaqlarımı deyim ki, iradları olsa da, amma yeməklərinlə, masandan susturdun elə bir arda soruları. Çox şey deyə bilmədilər. Bəli, elə düşünürəm. Amma gör işin nə yeri çatdı ki, dedilər ki, bəyənsək də xalı kəsəcək. Çünki irad tapmadı, amma xal kəsmək istəyir, açıq aydın dedi ki, bəyənsəm də kəsəcəm. Oyundur da, yəni oyunu oynayırlar. Eyni şeyi sən eləmişsən, eyni taktikan. Yox. Hələ ki, üç masadan sənin masanın öndədir. Bircə qalır... Esmirə xanım. Hə, Esmirə xanım. Çox iddialı danışır ki, qalib özüm olacam. Ondan nəsə gözləyirəm düzü. Düşünürsən ki, o yaxşı ola bilər. Olar. Ola bilər. Bəs yeməkləri, əl qabiliyyəti? Yeməklərini deyə bilmərəm, amma əyləncəsi, hardasa, masa görmüşü, bəli, o da yaxşı ola bilər. İnşallah, onu da sabah görəcəyik. Mən təşəkkür edirəm bugün sənə çəkdiyin əziyyətin. Al, inşallah ki, yerdə qalmaz. Evin qapılarını açdın, masa hazırladın, yeməklər bişirdin. Təşəkkür edirəm. Söz qaldım. Allah var eləsin. Sabah isə biz iddialı Esmirə xanım gildəyik. Qalib özüm olacam deyir. Görək, bizi qalib olmağa layiq masa ilə qarşılayacaq, yoxsa yox. Buradan da Esmirə xanıma deyirik ki, bir gün sizdə, bir gün bizdə.